Salam, mən Zenfira. Bu videoma xoş gəldiniz. Bundan qabaqki videonu əgər izləmişsinizsə, oradan bilirsiniz ki, bu videoda sizlərə son vaxtlarda aldığım kitablardan danışacağım. Bura Riga'da olarkən aldığım kitablar da daxildir. Həmçinin kitab festivalında əldə etdiyim kitablar və mənə hədiyyə gələn kitablar və bitib tükənməyən bir kitablar. Yəni, ancaq kitablar. Videonun çox uzun olmağını istəmirəm, ona görə də tez bir şəkildə kitablardan danışacaq. Hansını oxumuşamsa, qısa olaraq şərhini bəhs edə bilərim kitablardan, amma hansını oxumamışamsa, sadəcə olaraq göstərib keçəcəm. İlk olaraq onu qeyd edim ki, dekabr-yanvar ərəfələrində Çinarı Türkiyə getmişdi və oradan hərəmizə, hansımıza hansı kitabı istədiyimizi soruşmuşdu. Mən də əlbəttə ki, çoxdan da gözlədiyim Bronz Atlının 3-cü kitabı olan Yaz Bahçəsini istəmişdim. Ancaq bu kitab mən burada olarkən gəlmədi. Yəni, haradasa, səhbələməmsə, fevral və mart aylarında gəlmişdi. Çünki... Kitab bacım götürmüşdü. Bəli, kitab bacım götürmüşdü. Hətta, yəni, bilməm, həmin ərəfələrdə nəsə olmuşdu? Çınarı kitabı sifariş vermişdi, amma kitab deyəsən gəlməmişdi, sonra mı gəldi və Çınarı artı kitabı fevral və martdan əldə etdi. Nəsə elə bir şey olmuşdu. Nəcə, yəni, mən burada ona gəlməmişdi bu kitab. Və bu kitab... Çox qəşəyir. Kitab 989 səhifədir. Yəni, ilk iki kitaba nisbətdən daha qalındır. Və bu kitab o qədər də çox sevilmir. Yəni, seriyanın ilk iki kitabına baxmayaraq, o qədər də sevilmir. Ancaq mən seriyanın ilk kitabını oxumuşam, Bronz Atlını, və dəhşət çox sevmişəm. Yəni, favori kitablarımdan biri də hətta, amma... Bu kitabı oxusam, hətta yenə ikinci və üçüncü kitabı oxumaq üçün dəhşət qorxuram, ya oxuyaram, ya sevmərəm, ya seriyə nifrət edirəm. Çünki oxuyan heç kim sevmir, ya xüsusilə də üçüncü kitabı heç sevən yoxdur. Yəni, sevən var, amma azdır, çox azdır. Nəysə, yəni, ümid edirəm ki, mən də sevərəm. Ümumiyyətlə, bu seriyanı oxumusunuz mu? Oxumusunuzsa ikinci və üçüncü kitabı necədir? Spoilersiz bir şəkildə yazsanız yaxşı olar, çünki əgər bu yay vaxt dələsəm, bu seriyanda oxumaq istəyirəm, yəni oxuyub bitirmək istəyirəm artıq. İkinci və üçüncü kitabı, onu bilməm, hələ baxadım. Növbəti hədiyə gələn kitablardan biri, Seven Husbands of Evelyn Hugo. Nəysə. Bu, Çinişlərin Dəmuşun və Səmuşun mənə ad günü hədiyəndir. Qızlarım, çox təşəkkür edirəm qızlar. Hətta kitabı sifariş veriblər, sonra mən burada olmamışam. Yəni, həmçəki mən mayda gəldim və keçidəm görüşəndə verdilər. Çox təşəkkür edirəm, həqiqətən gözləmirdim. Çünki oradaydım, heç də xəbərim yox o idi. Bu kitabı Lamiyev oxumuşdu və dəhşət çox sevdiyi bir kitab idi və bizə tövsiyə edirdi. Mən də siyahımda olan bir kitabdı, hətta bir ara almaq niyyətində idi, amma nə yaxşı ki, almamışdı, çünki onlar mənə alıb. Yəni, təşəkkür edirəm, bir ara oxuyacaq. Bu da historical janrındadır. Növbəti bir kitab isə My Story Kamaladas. Bu kitabı mənə orada qrup yoldaşım hədiyə edib, yəni təsadüfən bir şəkildə bir gün danışırdıq və çantasından bu kitabı çıxartdı və mənim sənə hədiyəm var dedim. Biz çox təəccübləndim, çünki heç gözləmirdim. Bildiyim qədər ilə biografiya janrındadır. Sadəcə kitab baxanda onu bilirəm ki, hadisələr əsas baş obrazımız Hindistanlı bir xanımdır və onun həyatından mən bəhs edir, yəni tam olaraq da bilir, amma məncə belədir. Bir başqa biografiya kitabı olan isə Ayan Malala, yəni bu kitab bizim dilə də tərcümə olunub, Türk dilində də məncə bu kitabı görməmiş olmarsınız. Pakistanda qızların və qadınların da təhsil almaq hüququunu müdafiə edən biridir. Növbəti kitabım Call Me By Your Name, Andrea Acıman'dan və bu kitab Türk dilində Beni Adınla Çağır deyə tərcümə olunub. Hətta bu kitabın filmi də var və filmi Oscar namizədləri arasında qalib olmuşdu 2018-ci ildə səhvələmirəmizə və kitab LGBT tema mövzuda bir kitabdır. Digər göstərəcəyim iki kitab Rupert Carr'ın kitablarıdır. Daha çox poema janrındadır. Yəni, roman janrında deyil, daha çox şeirlərdən ibarətdir. Milk and Honey və The Sun and Her Flowers. Bu iki kitabın ikisini də oxudum və özümə də qəribə gəldi. Nədənsə bu kitabları sevərək oxudum. Yəni, normalda əgər, bilməm, bəlkə də bu yaşım deyildi, bu yaşımdan biraz daha tez oxusaydım, bəlkə sevməzdim. Çünki, yəni, haradasa 16-17-18 yaşı aralığında oxuyub da bu kitabları sevməyən insanlar var, yəni, gördüyüm qədərlə. Amma məncə bu kitablar
daha çox onlar üçün deyil. Yəni biraz daha böyük bir yaşdasınızsa, bu kitabları oxumağınızı tövsiyə edərdim. Tam olaraq kitablardan necə bəhs edəcəyimi bilmirəm, amma onu deyə bilərəm ki, sevərək oxuduğum kitablar oldu. Xüsusilə də yəni orijinal dilində alıb oxuduğum üçün həqiqətən çox sevdim. Bəlkə də türkçə tərcümə oxusaydım biraz fərqli gələrdi. Amma bildiyiniz kimi insan öz hisslərini öz ana dilində daha yaxşı ifadə edə bilir və bu kitabları elə ingilis dilində yazdı və ingilis dilində bu kitabları yəni heç bir çevirmədən sadəcə yazıcının fikirlərini, düşüncələrini oxumaq, yəni birinci birinci əldən oxumaq daha yaxşıdır. Çünki sonra istər-istəməz başqa bir dilə çevriləndə nələrsə dəyişir. Çünki tam olaraq tərcümədə nələrsə itir. Mən belə fikirləşirəm. Bəlkə də sizə görə başqadır, amma mənə görə həqiqətən belədir. Gələk ikinci kitab festivalında əldə etdiyim kitablardan. Başlayım Teaspressiyanın evindən. Teaspressdə qeyd etmişdim ki, keçən videoda 30%-ə yaxın indirim vardı, amma elə də böyük bir indirim deyildi və Teaspressdən bağlı qaplar arxasında kitabını aldım. Mövzunu oxudum. Mövzusu çox qəribədir, yəni adamı cəlb eləyir və üstündə də yazılıb ki, ideal evlilik yoxsa mükəmməl yalan. Jack və Grace adlı ideal görünən bir cütlüyümüz var, amma bu cütlükdə hər şey mi bu qədər mükəmməldir, hər şey mi bu qədər idealdir, yoxsa işin içində yalanlar mı var? Kitabın öz qiyməti 9.90-dır, amma orada endirimə 7 manat 10 qəpiyə satırdılar. Deyirəm də, elə də böyük bir endirim yox idi. Təəssüf ki. Bir digər hədiyyə olunan kitab isə Qədim Qalın Nəşriyyat evindən, yəni bu kitab Əsarət kitabı Rövşən Abdullah oğlunun sonuncu kitabıdır. Və bu kitab roman janrında deyil, yəni daha çox başqa mövzulara əhatə edir və üstündə də yazılıb ki, Tanrı mif yoxsa həqiqət. Yəni arxasını da oxusaz ki, mən orada arxasını da oxudum və həqiqətən məni özünə cəlb etdi və bu kitabımda imzalıdır. Yəni, ilk dəfə bir imzalı kitabım olur, çox sevinirəm. Çünki normalda heç bir imzalı kitabım olmayıb. Gələk son kitablara, bunların da hamısını, yəni bu kitabları Ovod kitab evindən əldə etdim, bir-bir göstərəcəm indi. İlki Dostoyevskinin Yer Altından Notlar kitabı. Bu kitabı doğrudan da çox uzun vaxtdır ki, oxumaq istəyirəm. Digər kitablar isə Ştefan Çivakdan Geçmişə Yolculuq və Qızıl. Mənim əlimdə olmayan və sınavda olan təəssüflər ki, sadəcə bu iki kitab var idi. Amma çoxlu Ştefan Çivakın kitablarını gətirmişdilər, həmçinin Türkiyə İş Bankasının kitablarını gətirmişdilər. Və digər bir kitab Sebastian Fitzek'dən Terapim. Bu daha çox thriller, qorxu tərzindədir. Wolfdorn kitablarına oxşuyur, amma Wolfdorndan hətta daha yaxşı yazdığını iddia edənlər var. Növbəti bir kitab isə Fələstində baş verən hadisələrdən danışan Badəm Ağacı. Bu yazıçının ümumiyyətlə kitabları çox sevilir və elə bu kitabı da keçənlərdə bir bookstagramda görmüşdüm. O oxuyurdu və çox sevərək oxuduğunu da qeyd eləmişdi. Elə mən də orada görəndə almaq istədim. Və nəhayət bu məşhur yazıçı José Rodríguez dos Santos. Codex Altis Otski. Ovodun Tanrının Formülü kitablarını gətirəndə, yəni o bu seriyanı gətirəcəyini eşidəndə İlk kitab almaq istədim, yəni Tanrının Formülü. Amma sonra getdim ora, statda qalmamışdı. Hətta 3 seriya, 3 qutu gətirdiklərini dedi və demək olar ki, hamısı qutarmışdı. Sadəcə Codex 632 qalmışdı. Bir də İsanın Anahtarı, səhv eləməyəmsə, yəni o kitabları qalmışdı. Yəni qalın amma bütün kitabları hamısını almışdılar. Nə məsələ idi, sadəcə, nə məqsəd, nəsə bilmirəm. Və Codex-də də biraz axtardım və təsadüfən seriyanın ilk kitabının bu olduğunu öyrəndim. Amma nəcəbsə, Türkiyə nəşr olunanda, yəni Pegasus-un yayınları bu kitabları tərcümə edib çıxardanda seriyanı sırayla çıxartmayıblar. İkinci seriyanı, məsələn, ikinci kitabından başlayıblar. Tanrının Formülünü birinci çıxardıblar, sonra isə yavaş-yavaş sırayla gediblər. Yəni, niyə belə elədikləri haqqında bir fikrim yoxdur. Və mən də düşündüm ki, əgər bu belədirsə, yəqin ki, böyük bir fərq olmaz. Amma həqiqətən heç bir fikrim yoxdur. Yəni, sırayla mı oxumalıyam? Yəni, türklərə nəşr etdiyi sırayla mı oxumalıyam? Yoxsa Codex 632-dən birinci yazıçının yazdığına görə birinci kitab bu olduğunu nəzərə alsaq. Bundan başlasam bir şey itirərəm mi? Onu belə bilməm. Ona görə, ümumiyyətlə, bu sırayla oxuyanlarınız varmı? Varsa aşağı olaraq yazsınlar bu kitabları necə oxuduz, yəni nəsə bir şey itirirəm mi? Sırf ondan mı başlamalıyam, yoxsa bundan da başlaya bilərəmmi? Yəni, bunu yazın. Çünki həqiqətən mənə maraqlıdır. Festivala gedəniniz var idi mi? Əgər festivala getmişsinizsə, nələr almışsınız? Siz də bunları şərh olaraq yazsanız,
mənə çox maraqlılar, çünki bilmək istəyirəm ki, başqalarını alıb. Çünki orada kimi görürdüm, hamıya soruşurdum ki, nə almışsan, nə almışsan, hansı kitabı almışsan, harada almışsan deyə. Belə, ümidlərim ki, videonu bəyənmişsiniz. Videonu bəyəndinizsə bəyənməyi və növbəti videolardan xəbərdar olmaq üçün isə kanala abunə olmağı unutmayın. Hələlik!